ancaq milyonlarla insanın haqq səsi üçün gəlmişəm. Bugün jurnalist Arif Əliyeva Səhiyyə Nazirliyi qarşısında təkədamlıq etiraz aksiyası keçirib. O, 62 yaşlı tibb işçisi olan anasının sertifikasiya imtihanına cəlb edilməsinə etirazını bildirib. Təfərrüatlar video reportajda. Əziz dostlar, mən bugün bura gəlməyimin səbəbi, baxın, gəlin bir dəqiqə sizə göstərəm. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyidir, görürsünüz. Ancaq ölkədə səhiyyə sistemindən əsər əlamət yoxdur. Nə üçün yoxdur? Mən anamın üzündən bura gəlmişəm bura. Ancaq milyonlarla insanın haqq səsi üçün gəlmişəm. Mənim anam 62 yaşında qoca insan sertifikasiya imtihanına cəlb olunur. Hansı ölkədə görsədilib ki, 62 yaşında ağıl insanları sertifikasiya cəlb eləyələr? Hansı ölkədən bir dənə nümunə görsədin ki, mən deyim ki, ay ölkə, siz mənə nümunə görsətdiniz. Hanı mənim ölkəmi idarə eləyənlər? Hardadır mənim ölkəmin Milli Məclisində oturanlar? Milli Məclisin sertifikasiya komissiyasının sədri Rəşad Mahmudovdur. Bir dəfə olsun bu insan ağzını açıb səhiyyə işçilərinin sertifikasiya imtihanına yox deməyib. Mən razıyam, tibb işçilərini ancaq eləməyin. Həkimləri eləsəz də bu tibb işçisinin axı əlində heç bir səlahiyyət yoxdur ki, o həkim deməsə bir iğnəni bir nəfərə vursun. Əgər tibb işçisinin işi ilkin tibbi yardım göstərməkdirsə, bundan artıq nə ola bilər? Axı ölkədə bu qədər problemlərin içində yaşlı insanları alçaltmaq, onları aşağılamaq, onları evində, ailəsində, nəvələrinin yanında rüsva etmək nəyə lazımdır? Bu hökumət, bu qanunu Nazirlər Kabineti yazanda bilmirdimi ki, bu ölkəni uçurma gətirib çıxardacaq? Mən milyonlarla insanların adından danışıram. Bugün ölkədə səhiyyə sistemi bərbat vəziyyətdədir. Ona görə bərbatdır ki, insanları aşağılayırlar, insanlara toxunurlar, onların mənliyini aşağı salırlar ki, onlar dilənçi, səfil vəziyyətdə olsun. Ona görə ki, onların heç bir maddi təminatı nəzərə alınmır. Ölkədə yoxsulluq bu səviyyə düşdüyü anda nəyə görə səhiyyə işçilərini bu vəziyyətə salırsınız? 62 yaşında qadın hara getsin? Yaxşı, böyük məmuniyyətlə biz pensiyaya çıxardarıq anamı. Digər qanunlar buna icazə vermir. Nəyə görə vermir? Ona görə ki, deyir ki, 62 yaşında səni işdən çıxardıram, sertifikasiyadan keçə bilmədin, get acından öl, yat. Səni pensiyada çıxarda bilmərəm. Hanı bu ölkənin qanunları? Əgər bugün ölkədə biz ictimai fəalların, jurnalistlərin hüquqları pozulursa, görün sadə insanların vəziyyəti hansı vəziyyətdədir? Bu ölkəni belə idarə eləmirlər. Bu ölkəni bu səviyyədə idarə eləmirlər. Emindir, hakimiyyət maraqlıdır ki, hər kəs müxalifətçi olsun. Olmaz axı. Məni nəyə görə müxalifətçi eləyirsiniz? Nəyə görə? Nəyə görə mən bugün Səhiyyə Nazirliyinin qarşısına gəlib etiraz eləməliyəm? Anam üçün gəlmişəm. Haqq səsimi çıxartmaq üçün gəlmişəm. Milyonlarla, yüzlərlə insanların adından gəlmişəm. Onlar 62 yaşında insanları sertifikasiya cəlb edib. Heç kimi qəbul istəmirəm mən. Mən zaten sizdən kömək istəmirəm. Səhiyyə Nazirliyindən kömək istəmirəm. Oktay Şirəliyev getdi. Qangrena verən, iyi verən səhiyyə sistemi hələ də yerindədir. Oktay Şirəliyevdən sonra heç bir şey dəyişmədi. Mən 62 yaşında insan üçün gəlmişəm. Onları sertifikasiya cəlb edib, sonra da işdən çıxardılar. Anam bundan sonra nə yaşayacaq, nə ömür görəcək? Bizim kətdən, Tovuz rayonu Əyublu kəndindən 4 nəfəri sertifikasiya cəlb elədilər. Hamını cəlb ediblər. Ancaq 4 nəfər işdən çıxarıldı. Onların ikisi qısa müddət ərzində, ay millətim, ay xalqım, ay mənim məmurlarım, ay mənim ölkəni idarə edənlər. Onun ikisi qısa müddət ərzində həyatdan köçdülər. Bilirsiniz nəyə görə? Sosial problemləri ucubatından, ailəsinin içində pis olduğu ucubatından, fikir elədiyi səbəbindən artıq yaşaya bilmədilər. Nəyə görə bu insanları bu vəziyyətə salırsınız? Nazirlər Kabineti nəyə görə bu ölkəni bu vəziyyətə qoydunuz? Bugün sertifikasiya imtihanını gəlin görək Səhiyyə Nazirliyi hansı səviyyədə keçirir? Mən bir-bir sadalayacağım sizə. O səviyyədə keçirir. Deməli, birinci kursa cəlb edirlər. Əgər kursa gəldin, gəlmədin, bizim Tovuzun kursu Gəncədə yerləşir, regional olaraq. Gəlməsən də 150 manatdan pul ödəyirsən. Yaxşı, onda bu nə öyrənəcək? Bu hamısı tələdir.
Hər biri insanların əqidəsini qırmaqdır. İcbari tibbi suğurtaya keçmişikdir. Hamısı bunların maşenlik əməlləridir. Ölkədə heç bir icbari tibbi suğurtadan söz gedə bilməz. Əvvəllər tibb işçiləri Səhiyyə Nazirliyinin tabiçiliyində olanda da sertifikasiyadan kəsilirdilər. Həmin müddət ərzində onların əmək haqları onlara ödənilirdi. Amma indi ödənilmir. Deyir, get ikinci imtihana qədər acından öl, yaşa. Mənim anam iki gün bundan öncə gəldi, imtihan verə bilmədi, kəsildi. Artıq işdən çıxacaq. İnsanları niyə bu vəziyyətə qoyursunuz? Yaxşı, biz susaq. Öldürün onları, divara direyin. Öldürün sizin də, bizim də, hakimiyyətin də, dövləti idarə edənlərin də canı bitsin, qutarsın. Bugün Azərbaycanda səhiyyə sistemi yox vəziyyətdədir. İnsanların heç bir təminatı nəzərə alınmayıb. Onların vəziyyəti heç kimi maraqlandırmır. Nə vaxta qədər, nə vaxta qədər, nə vaxta qədər yaşlı insanları bu vəziyyətə salacaqsınız? Nə vaxta qədər onları kölə vəziyyətində yaşadacaqsınız? Nəyə görə onların sosial təminatını vermirsiniz? Nəyə görə mənim anam nəvələrinin yanında alçalmalıdır? Nəvəsi ondan bir dənə bir şey istəyəndə nəyə görə mənim anam onu alıb verə bilməməlidir? 62 yaşında insan nəyə görə alçalmalıdır hər kəsin qarşısında? Anam Tovuz rayonunun mərkəzi xəstəxananın nəzdində kənd məntəqəsində tibb işçisidir. Anam 34 ilin tibb işçisidir. 34 ilin tibb işçisi. Necə sertifikasiya cəlb edilə bilər? Bunun biliyi necə yoxlanıla bilər? Axı bu 34 ilin tibb işçisidir. 34 ilin tibb işçisi olan insan necə sertifikasiya cəlb oluna bilər? İllərini qoyub, əmək sərf eləyibdir. Onun üçün bunun hər biri bir tələdir, əzizlərim. Bax, mən sizə deyirəm, sertifikasiya cəlb edilən insanların yerinə yenilərini götürürlər. Hər birindən 5000, 4000 məbləğində pul alırlar. Mən heç bir qəbul istəmirəm. Mən Səhiyyə Nazirliyinə imdad diləməyə gəlməmişəm. Mən bunlardan heç bir kömək istəmirəm. Mən sadəcə haqqımı, sözümü deməyə gəlmişəm bugün. Seramla mənim anamı işdən təmin eləməyəcələm. Nə vaxtdır siz bu haqda sosial şəbəkədə yazmışsınız? Mən artıq bir aydır sosial şəbəkələrdə yazmışam. Müxtəlif televiziyalarda çıxış eləmişəm. Anam üçün hər bir sözü demişəm. Hökumətdən, dövlət strukturlarına yardım istəmişəm. Amma hər kəs susub. Bugün elə bilməsinlər ki, mən bura kömək üçün gəlmişəm. Kömək istəməyə gəlmişəm. Heç bir kömək istəmirəm. Sadəcə hüququ tapdalanmış anam və yüzlərlə tibb işçisiləri üçün gəlmişəm bura. İmkan verin sözünüzü deyək. Yüzlərlə tibb işçiləri adından gəlmişəm ki, onların əqidəsini bu vəziyyətdə qıra bilməzsiniz siz. Mən anam üçün tək gəlməmişəm. Ay mənim hökumətim. Mən yüzlərlə tibb işçisinin adından danışıram. Bu sertifikasiyanı ləğv eləyin. Mənim anam işdən çıxartdınız. Məlumdur. Mənim anam işdən çıxdı. Ancaq geridə qalanların haqqını bərpa eləyin. Mən sizdən imdad istəmirəm. Mən sizdən anamın bərpasını istəmirəm. Heç bunun üçün sizə baş əymirəm. Kömək istəmirəm. Sadəcə haqqımı tələb etmək üçün gəldim ki, görsünlər ki, bu ölkədə 62 yaşında insan... Ələkmə salam, imkan verir sözümü deyirəm. 62 yaşında insan sertifikasiya cəlb olunur. Bax, bunun üçün buradayım. Nəyə görə 62 yaşında? Sənin də anan ola bilər, başqası da ola bilər, qohumun da ola bilər. Ancaq 62 yaşında qadının sertifikasiya... Mən qəbul istəmirəm, mən sözümü deyib gözərəm. 62 yaşında insanı sertifikasiya cəlb eləmək olmaz. Ay insanlar, ay hökumətin, ay dövlətin. Ay xanım, bir dəqiqə. Əlimdən aşağı sal. Biraz yavaş danış. Əli başağı sal. Əli başağı. Biraz yavaş danış. Mən qəbul istəmirəm. Media sözünü deyir ki, mən heç kimlə qəbul istəmirəm. Orucan nəmə qıradır, nəylə bağlı? Mən elanı da vermişdəm. Daxil İşlər Nazirliyinə görübdü bu elanı. Nəylə bağlı yaxınlaşmışsın? Mənim anam 62 yaşında sertifikasiya cəlb olur. O 62 yaşında yaşlı insan işdən çıxarılıb. Mənim anam 62 yaşından sonra Səhiyyə Nazirliyinin sertifikasiyasından gəlin indi qəbula keçin qəbula. Mən qəbul istəmirəm. Bəs indi nədir problem? Problem nədir onda? Problemimlə dövlət strukturları, hökumətimin, cənab prezidentimin diqqətinə çatdırmağa gəlmişəm ki, görsün onun ölkəsində hazır qanunlar idarə edir. Çatdırıb gedəcəm zaten. Şöyə gəlin, keçin. Gedəcəm, siz mənə mani ola bilməzsiniz. Tibbi maskadan istifadə edin, ara məsafə saxlayın, keçin.
Hanım, gəlin. Hər kəsdən bu işə biganə qalmamağı. Ara masası saxla, sədrin sizin maskadan istifadə elə. Əlavə sən yoxsun. Keçin. Keçin xanım, keçin. Var sözümüzü deyirsiniz, buyurun keçin qəbula. Mən qəbul istəmirəm. İstəmirsiniz, onda buyurun. Ona görə ki, mən Səhiyyə Nazirinə bir dəqiqə xahiş edirəm. Ay xanım, bir dəqiqə zəhmət olmasa. Haqqın üçün gəlmişəm, yoldaş polis, başa düşdün. Qulaq asın. Sənin də anan ola bilər, sənin də valideynin ola bilər. Ay xanım, siz mənlə bir dəqiqə gəlin keçin içəri, zəhmət olmasa. Mən istəmirəm, başa. Mənlə deyirəm də, mənlə keçin içəri. Bax, sizə kömək eləmək istəyirlər, burada nə var ki? Gəlin, mən tək, mənlə, gəlin, keçin. Narahat olmuyor, ne xanım? Siz onu eləmişdi bura. Mən heç kimlə narahat olmuyor. Heç kimlə narahatçılıq yoxdur. Media işçilərdən, hər birinizdən xahiş eləyirəm. Bu tək mənim problemim deyil, Respublikanın problemidir. Keçin. Gəlmişə getirdi bir dedə orada. Sözüm o, bu, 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 bu